FM 2016-cı il aprel döyüşü qəhrəmanlarını hörmətlə yad. Azərbaycan ordusunun qələbəsi ilə bitən aprel döyüşlərindən 4 il ötür. Bu döyüşlər Ermənistan silahlılarının atəşkəsi pozması nəticəsində başlayır. 2016-cı ilin mart ayının ortalarından başlayaraq ermənilər atəşkəsi intensiv pozmağa başlayıblar. Döyüşlər zamanı Azərbaycan ordusu da ermənilərin mövqelərinə cavab zərbələri indirib 2000 hektardan artıq ərazi işğalçılardan təmizlənir. Döyüşlər Azərbaycan Silahlı Qüvvələrinin qələbəsi ilə nəticələnmiş, Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cocuq Mərcanlı, Göranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Tərtər rayonunun Madagiz kəndi istiqamətində yollar düşməndən azad olmuşdur. Horadiz şəhərinin düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələtəpə adlandırılan yüksəkliyə Azərbaycan ordusu dövlət bayrağını sancıb. Bu döyüşlər nəticəsində 300 erməni hərbçisi məhv edilib, 500-dən artıq isə yaralanıb. Bu döyüşlər Azərbaycanın öz torpaqlarını işğalçı qoşunlardan təmizləmə qüdrətində olduğunu sübut etdirdi. Döyüşlər Azərbaycanın Kəlbəcər rayonunun Ermənistan tərəfindən işğal olunmasının 23-cü il dönümü gün başlamış və Azərbaycanın qələbəsi ilə nəticələnmişdir. Aprel döyüşləri sübut etdi ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrinə məhəl qoymayan Ermənistanı və havadarlarını Azərbaycan hərbi yolla cəzalandıra, işğalçı siyasətdən çəkindirə bilər. Habelə, 4 il əvvəl keçirilən hərbi əməliyyatlar bir daha təsdiqlədi ki, Azərbaycan işğal olunan torpaqlarını azad etmək üçün.